Herkese salam, kanalıma hoş geldiniz. Müğenniz Zemfira İbrahimovanın hoş günündə bütün sənət dostları onu tək qoymayıb. Sözü gedən həmən video görüntüləri sizlərə təqdim edirəm. Buyurun izləyin, kanalımı izləmədə qalın. Hə, nə məsələdir? O deyib, sən deməmsən. Vətənət xanım dedi, get dedi. Vətənət xanım icazə istədi bizdən. Bütün sənət dostlarımı salamlayıram. Ruhunuz bol olsun, canınız sağ olsun. Kimin arzusu varsa bugün de Allah Teala qismət eləsin. Hər bir insanı öz arzusuna çatdırsın. Mənim üçün bugün həqiqətən bura, yenə də deyirəm, çox insan dəvət eləyə bilərdim, amma hər vaxtınız xeyirli olsun, dəyərli xanımlar və bəylər, hər birinizi xoş gördük. Hər zaman baxımlı xanımlar, ilk növbədə sizi 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Mənim illərimin dostuyum, həmişə, hər işimdə yanımda olan. Sağ ol, həyat. Xeyirli olsun bu gözəl məkanın. Sən gözləyirik, bu da inşallah. Başqa məkandan sən çəkib kiriyəsən, öldürəm səni. Çox süper yerdir. Merhaba, mən deyildim, mən bayramlarım. Zeynabı güzel günün mübarek olsun ve burada iştirak eden bütün hanımları da ben bu güzel gün münasibetiyle 8 Mart Beynəlxalq Analar Günü, Hanımlar Günü münasibetiyle de tebrik ediyorum. Senin bu ünvanın